Digər mövzularımızla davam edirik. Ötən il yenidən qurulan Bərdə Peşə Liseyinə infotur təşkil olunub. İnfoturda millət vəkilləri, təhsil və kənd təsərrüfatı nazirliklərinin nümayəndələri də iştirak ediblər. Məqsəd, liseydə yaradılan şərait, tədris prosesi və imkanlar haqqında ictimaiyyəti məlumatlandırmaqdır. İlk olaraq qonaqlara peşə təhsili müəssisəsinin tarixi, təmirdən əvvəlki vəziyyəti barədə məlumat verildi. Liseyin yeni infrastrukturu ilə tanış olan mediatur iştirakçılarına bildirildi ki, regionda belə peşə tədris müəssisələrinin qurulmasına çox böyük ehtiyac var. Torpaqlarımızın erməni işğalından azad olması ölkəmiz üçün yeni bir reallıq gətirdi və bu şərəfli tarixdə bizim hər birimizin üzərinə böyük məsuliyyət düşür. Peşə təhsili olaraq bizim üzərimizə düşən ən böyük məsuliyyətlərdən biri bu torpaqların yenidən qurulmasında iştirak etməkdir. Və bizim töhfəmiz əsasən yenidən qurma işlərində tələb olunan ixtisaslar üzrə, texniki ixtisaslar üzrə peşə təhsilini verməkdir. Bəli, sözü gedən kadrların hazırlanması üçün tələb olunan ilkin şərt maddi-texniki bazadır ki, o da artıq mövcuddur. Beynəlxalq standartlara cavab verən peşəlisi 4 mərtəbəli tədris binasından, 3 mərtəbəli emalatxana və laboratoriya korpusundan ibarətdir. Bundan əlavə burada 192 yerli 2 yataxana, texnikaların saxlanması üçün 3 korpusdan ibarət qaraj və digər köməkçi tikillər mövcuddur. Liseydə Bərdə və ətraf regionlardan olan 1200 tələbə təhsil ala biləcək. Səfərdə və səfərdə gördüklərimiz və apardığımız monitorinqlərdə bir daha təsdiq edir ki, bu Bərdə rayonunda yerləşən peşə liseyi daxil olmaq və bölgələrdə peşə liseylərinin təşkil edilməsi əmək bazarına ixtisaslı və xüsusən də daha qısa müddətdə ixtisasa sahib olan gənclərin çıxarılması baxımından vacibdir. Bu baxımdan həm əmək bazarı, həm təhsil sektorunun sözü töhfəli olan bir məktəbdir. Yerində görmək tamam başqa təəssürat yaradır. Bölgədə belə bir peşə məktəbinin olması çox qürur vericidir. Bu həm də cənab prezidentin bizim təhsilimizə yüksək diqqətinin və qayğısının təzahürüdür. Bugün biz Azərbaycan gənclərinin necə dronlarla, 3D printerlərlə, eləcə də müasir emalatxanalarda işlədiyinin şahidi olduq və bu onu göstərir ki, Azərbaycan sürətlə inkişaf edir. İnfotur çərçivəsində peşə təhsil müəssisəsini bitirən və müxtəlif istiqamətlər üzrə uğurlu karyera quran məzunlarla da görüş keçirildi. Daha sonra infotur iştirakçıları işə götürən qurum olan Agroservis Açıq Səhmdar Cəmiyyətin Bərdə regional nümayəndəliyində olub tələbələrin istehsalat təcrübəsinin gedişini izlədilər. Elnur Tofiq, Elmin İspəndiyarov, Günel Habilqızı, Cavid İsmayıl, ASTV Xəbər.